Azərbaycan Prezidenti İlham Əliyev İtaliyanın xidmətlərinə görə böyük lentlə birlikdə böyük xaç kavalyeri ordeni və birinci xanım Mehriban Əliyeva xidmətlərinə görə böyük xaç kavalyeri ordeni ilə təltif edilib. Bəs bu ordenlərin anlamı nədir? Qafqaz İnfo xəbər verir ki, xidmətlərinə görə böyük lentlə birlikdə böyük xaç kavalyeri ordeni İtaliyanın ən ali dövlət mükafatı hesab olunur. İtaliyanın xidmətlərinə görə ordeni əhəmiyyətinə görə ikincidir. Ümumilikdə ordenin 6 dərəcəsi var. Xidmətlərinə görə böyük lentlə birlikdə böyük xaç kavalyeri ordeni, xidmətlərinə görə böyük xaç kavalyeri ordeni, böyük zabit, komandor, zabit, kavalyer. Ordenin rəhbəri İtaliya prezidentidir. O, ordenin kansleri və daha 16 nəfərin daxil olduğu ordenin şurasına rəhbərlik edir. Böyük xaç kavalyeri ordeni 1951-ci ildə təsis olunub. Orden iqtisadiyyat, ictimai və humanitar fəaliyyət, xeyriyyəçilik, ədəbiyyat, incəsənət və digər sahələrdə xalq qarşısında mühüm xidmətlərə görə verilir. İtaliyanın xidmətlərinə görə böyük lentlə birlikdə böyük xaç kavalyeri ordeni ilə dövlət və hökumət başçıları, dünya səviyyəli ictimai-siyasi xadimlər təltif olunublar. Onların sırasında Çexiyanın birinci prezidenti Vaclav Havel, Almaniyanın keçmiş kansleri Helmut Kohl, Böyük Britaniya kraliçası, ikinci Yelizaveta, Fransanın sabiq prezidentləri Giscard d'Estaing, François Mitterrand və Jacques Chirac, Belçikanın sabiq kralı II. Albert, Türkiyənin 11-ci prezidenti Abdullah Gül və digər görkəmli şəxslər də var.